gündəlik həyat ritmi elədir ki, sübh tezdən, onsuz da saat 7-nin yarısında sübh namazı üçün ayağa qalxıram və namazımı qılandan sonra idmanımı eləyirəm. Bir 45 dəqiqə idman prosedurum var və bu proseduru da daimi həyata keçirməyə çalışıram. Xüsusilə də ayaqların möhkəmləndirilməsi, qan təzyiqinin normal qaydada həyata keçirilməsi üçün müəyyən prosedurlar var, onu eləyirəm. Sonra rezinlə müəyyən idman hərəkətlərini eləməyə çalışıram ki, o müəyyən gələcəkdə həftə boyunca futbol ya basketbol oynayarkən hər hansı bir şəkildə zədə almayım. Sonra işlərimin dalınca gedirəm və axşamlar çalışıram ki, yenə də boş keçməsin. Bu daha çox bilyard oynayıram. Bəzən stolüstü tenis oynayıram. Gün ərzində əsasən elə olur ki, iki gündən bir, ya elə olur hər gün, heç olmasa bir yarım saat, bir saat şahmat oynayıram müəyyən dostlarımızla. Və sübh tezdənlər də əgər futbolum yaxud da basketbolum yoxdursa, yarım saat, ən azı 3 kilometr qaçmağa çalışıram. Bu, əvvəllər havalar soyuq olmayanda dənizin qırağında qaçıb, sonra girib dənizdə çimirəm. Oktyabrın ayının 30-una qədər belə davam elədi. Yay boyu da 2 ay dənizdə qum futbolu oynayıram. 3 ay demək olar ki, sentyabr ayında qum futbolu. O da ki, qum futbolda yerdə amortisasiya güclü qumda olduğuna görə həm də ayaqların möhkəmlənməsi baxımından çox faydalıdır. Ayaqyalın oynayırsan, o çox faydalı bir idman növüdür. Amma qışda qaçış aləti var mənim zirzəmidə. Onda 3 kilometr, minimum 3 kilometr qaçıram ki, ən azı tərliyim və özümü formada saxlaya bilim. Amma həftən şənbə günü və bazar günü əsas vaxt olur oynamağa. Şənbə günü bizdə Neftçi futbol klubunun bazasında futbol oynayırıq peşəkar futbolçularla. Bir saat 20 dəqiqə təqribən futbolumuz olur. Oradan sonra da orada da trenajor var, idman trenajoru. Çıxandan sonra da bir yarım saat orada müəyyən presdi və başqa vasitələrdə onu edirəm. Presi də hər gün eləyirəm. Bazar günü isə 10 ildir bizim davamlı olaraq hər bazar günü, əgər səfərdə olmuramsa, mən olanda, olmayanda da yenə komandamız oynayır. Bir basketbol oyunumuz olur. Çox gərgin keçir. 2 saat minimum basketbol oynayırıq. Kollektiv oyunda insan stresi daha tez çıxır. Mübahisələrdə, oyundan sonraki qələbənin deyək ki, eyforiyası, başqalarına qalib gəlməklə bağlı ironik bir demək, mesajlar göndərmə falan və rəqib komandanın bir-biri ilə mübahisəsi, sən günahından oldu, o birinin günahından oldu. Bu artıq bir ayrı bir stresin çıxması vasitələrindən biridir. Həm də mən bunu təbliğ də edirəm. Yəni, mənim hesabıma xeyli adam basketbola gəlib, mənim hesabıma xeyli adam futbola meylə yaranıb. İdmansız qalmıram. Demək olar ki, bütün günü hansısa formada, bir saat də olsa, yəni idmanla məşğul oluram. Həm də idmanla məşğul olan günü maraqlıdır ki, mütaliəm də mənim normal olur. Günün mən minimum bir saat, saat yarım mütaliə eləməliyəm. Və bir də axşamlarda dillə bağlı, ingilis dillə bağlı məşğələm olur bir saatlıq. Onda zehin daha açıq olur, daha rahat bu işlərlə məşğul ola bilirsən. Onsuz da gündəlik işimiz yoğun olur, görüşlər, tədbirlər. Çalışıram ki, məsələn, yemək menyumu xüsusi diqqət yetirəm. Məsələn, səhər soda ilə su içəndən sonra, ən azı bir saat sonra yeməyimi yeyirəm, amma yeməyi çörəksiz yeyirəm. Çörəkdən imtina eləmişəm, heç bir çörək istifadə eləmirəm, un məhsulları istifadə eləmirəm, artıq 6-7 aydır. Sonra şəkərdən istifadə eləmirəm, çayımı ancaq bir ərik qurusu, qara ərik qurusu ilə və bir də xüsus olaraq mənim üçün qohumlarım bilirlər menyumu bildiyinə görə tut qurusu göndərirlər. Onunla daha çox çay içməyə çalışıram və bu qara çayda içmirəm. Daha çox mədənə gülü çayıdır, yaşıl çayıdır, ot çaylarıdır. Onlara üstünlük verirəm. Və beləliklə çalışıram ki, və yeməkdən sonra da düz saat yarım sonra, minimum saat yarım keçməlidir ki, çayımı içim, maya qəbul edeyim.
yeməkdən sonra dərhal mayeni də qəbul eləmirəm. Bu da mənə çox xeyir eləyir. Bu cür axşam da 6-dan sonra, 6-7-dən sonra yemək yemirəm. Yeyəndə də balıq yeməkləri olanda yeyirəm, çünki yüngül həzm olan, həm də çörəksiz yeyirəm. Və çalışıram ki, axşam vaxtlarda heç olmasa 15 dəqiqə, 20 dəqiqə də olsa yürüyüm. Bunlar da hamısı kompleks tamamlanır və maraqlıdır ki, axşam da tez yata bilmirəm. Əslində, mən 1-də, 2-də yatıram və tez də dururam. Biraz yuxusuzluq problemi olur. Həm də mənim çox zəngin bir kitabxanam var evdə, böyük kitabxanadır, nəhəng. Orada da vaxt keçirməyi xoşlayıram. Biraz da sərbəst olan kimi ora gedirəm və ən çox da bir də ən çox əyləncələrimdən biri də biraz havalar normal olanda qızım 9 yaşındadır. Onun da velosiped var, mənim də. Onu Olimpiya mərkəzinin yanına götürürəm. Orada bir yerdə bir saat velosiped sürürük. Yaradılışın mahiyyətinə lağlağı münasibət bəsləyən cəmiyyətik biz. Məsələn, biri oturar içər, içməyə bir günah. Bir yanlış. Elə sevinər ki, hə içirəm də, nə olsun, gözəl, bunu gözəl neymətli içirəm, spirtli içdi. Həm də lağlağı eləyər ki, əşə Allah bunu qadağan eləməyib də, başlayar onu özü üçün məsxəriyə qoymağa. Pərşəmbənin gəlişi çərşəmbədən bəllir. Ya çərşəmbə gəlibsə, sabah pərşəmbə olacaq da. İndi bugün sənin yediyin, içdiyin, ətalətin, piylənmən hamısı sabahları xəstəliyə gətirəcək. Bunu söyləməyə gərək yoxdur ki. Və sən bunu bilə-bilə, bu həyat tərzini davam edirsənsə, özündə olan hansısa bir defekti, hansısa bir fiziki çatışmamazlığı ortadan qaldırmağa çalışmırsansə, onda bunun günahını başqasına axtarmaq olmaz. Allah ağıl veribsə, hər bir insan öz yapısına, öz quruluşuna, özünün imkanlarına, potensialına uyğun olaraq özünü təkmilləşdirməlidir. İnsanlara tövsiyə eləyərdim ki, yəni yaşamaq əgər sizə Allah nəsib eləyibsə, ona haram qatmayın. Sağlam yaşayın. Sağlam yaşayın. Həm düşüncəcə sağlam olasınız, həm də ki, fiziki cəhətdən sağlam olasınız və çevrəyə də xoş aura verəsiniz.